belə həsr olunmuş 2-ci Bakı Elm Olimpiyadası qaliblərinin mükafatlandırılması mərasimində xoş gəldiniz. Çox böyük maraqla bu təcrübəni. Heydər Əliyevin 150-yinə həsr olunmuş 2-ci Bakı Elm Olimpiyadasının mükafatlandırılması mərasimində hər birinizi salamlayıram. Müxtəlif məsələlərdə silsilə tədbirlər həyata keçirilib. 3 il yarımdan sonra ilk Azərbaycanda ilk ictimai çıxışımı məhz Bakı Ali Neft Məktəbində bizim şagirdlərin qarşısında. Və bu günləri o şagirdlərimizi təbrik edir. Nəzərinizə çatdıraq ki, 192 nömrəli məktəbdə qalib seçilir. Sadəcə olaraq müəyyən səbəblərdən onlar bu olimpiadanın keçirilməsində əsas məqsəd ondan ibarətdir ki, uşaqlarda 21-ci əsr bacarıqlarının formalaşması olsun. Bu da kollektiv, yəni komanda işi, analitik düşüncə və yaradıcı düşüncənin formalaşdırılması məsələsidir. Onunla yanaşı onu qeyd edelim ki, 960 şagird bu olimpiadaya qoşulub. 24 deməli komanda finala keçib və finalda sonuncu final mərhələsi təcrübə əsaslıydı. Bakı Ali Neft Məktəbində həyata keçirilib. Onlar fizika, kimya, biologiya elmləri üzrə təcrübə edərək öz işlərini təqdim etmişdilər və düşünürük ki, bu gələcək iş istiqamətində, onların inkişafı istiqamətində onlar üçün böyük bir təcrübə olacaq.